Bizimlə səhər çağı hər həftənin bazar günü efirdədir. Sizləri salamlayıram. Xoş gördük sizi bu gözəl bahar abı havalı, bayram abı havalı bir istirahət günündə. Bugün də biz hər bazar olduğu kimi sizlərə çox gözəl, çox xoş bir abı hava bəxş eləməyə çalışacağıq. Buna görə də yenə də studiyamızda çox gözəl sənətkarlarımız var, çox gözəl qonaqlarımız var. Mən istəyirəm onları bir-bir sizə təqdim edim. Respublikamızın xalq artisti, çox gözəl aktyorumuz İlham müəllim Əskərovu təqdim edirəm sizlərə. Və bizim bu gözəl musiqiçilərlə bahəm bizim dəyərli, çox gözəl sənətkarlarımız var. Maşallah, bugün hər dörd qonağım ustad sənətkarlardır. Mən təqdim eləmək istəyirəm onları bir-bir. Bizim Respublikamızın xalq artisti, Şöhrət Ordenli professorımız Mənsum İbrahimov, mənim ustadımı salamlayıram. Çox böyük şərəfdir ki, mənim üçün. Mən bugünü neçə vaxtı gözləyirdim ki, Mənsum müəllimlə, Mənsum müəllim mənim qonağım olsun. Bu mənim üçün hədsiz dərəcədə böyük bir şərəfdir. Və Mənsum müəllimi müşayiət eləyəcək hər zamanki kimi bizim Milli Konservatoriyamızın dansiyetləri Elnur Əhmədov və Elçin Həşimov çox dəyərli sənətkarlardır. Bugün bizim qonağımız bizi izləyin, çox gözəl olacaq. Buyursunlar, ilk sözü Mənsum müəllimə verirəm. Buyurun, zəhmət olmasa. Thank you.
yüzlü sona. Başına döndüğüm gül yüzlü sona. Ömrümün ilk çağı yadıma düştü. Şairler vətəni bizim tərəflər, tərlanlar oylağı yadıma düşdü. Oxuyun qəlbimi dastan içində, ürək döyünməz mi aslan içində? Payızın fəslində, bostan içində, şamamanın tağı yadıma düşdü. Gəzdim aşıq kimi min bir diyarda, gəzdim aşıq kimi min bir diyarda, gülüb oynadığım toyda mağarda, qızların qolbağı yadıma düşdü. Yazmışam yarıma bir namə, yenə pünhanı. Yazmışam yarıma bir namə, yenə pünhanı. Oxuyub sonra deyib, yoxdur bunun nöqsanı. Öylə şad etdi məni, öylə şad etdi məni, qalmadı qəlbimdə kədər. İstədim bir də olum, ol nigarın qurbanı. Eşqə yol çarə dedi, eşqə yox çarə dedin, güldü mənim cananım. Dedi bu ləl ləbində var onun dərmanı yabalan. Töküldü kağıza sinəmin sözü, o ana yurdumun ocağı közü. Ceyranın duruşu, durnanın gözü, kəkliyin ayağı yadıma düşdü. Göylərə baş çəkir göyəzən dağı, axşam açıq olur ayın qabağı. Bizim gəlinlərin bayram qabağı, fəsəli yaymağı yadıma düşdü. Sən bizim ellərin ruhuna bir bax, bizdən inciməmiş bir əziz qonaq. Nişanlı qızların görüşdən qabaq telini saymağı yadıma düşdü. Vurğunun xəyalı gəzdi aranı, gözündə oynadı dağın boranı. Qışın buz qatığı, yayın ayranı, payızın qaymağı yadıma düşdü. Eşqə yox çarə dedim, güldü mənim cananım. Dedi bu ləl ləbimdə var onun dərmanı.
qanqanı Yarının əmrinə amadədir xayil gözəlim Yarının əmrinə amadədir xayil gözəlim Gözləyir dört göz ilə yarı verən fərman Aman, aman Predat aman, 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 Deli könlüm yenə, deli könlüm yenə, cuşa gəlibdir, sevgilim məclisə, sevgilim Çox gözəl bir ifa idi. Mən Mənsum müəllimi sizə dəvət edirəm. Buyurun, zəhmət olmasa bura. Mənsum müəllimin bu gözəl səsi, avazı ofsunladı məni. Mən ümid edirəm ki, yəni tamaşaçılarımız da hər zaman xoşdur. Sevə-sevə dinləyirik, sevə-sevə dinləyirik sizi Mənsum müəllim. Allah sizə var eləsin. Mən bütün tamaşaçılarımızı biz bayram ərəfəsindəyik, Novruz bayram ərəfəsindəyik. Sizlərin hər birinizi bu müqəddəs Novruz bayramı münasibətilə, bizim milli bayramımız olan Novruz bayramı münasibətilə səmimi qəlbdən təbrik eləyirəm. Sizləri də təbrik eləyirəm. Bayramınız mübarək olsun. Ruzili, bərəkətli inşallah. Gözəl bir çox bayram keçirəsiniz. Salah xanım, həqiqətən bizim üçün də çox xoşdur. Bax bu səhər çağında
bu efirdə, bu Lidiya televiziyasının efirində bütün tamaşaçıları təbii ki, salamlayırıq. Birisi də bu ay bayramlar aydı da. Və təbii ki, bu bayramlara münasibətlə bütün xalqımızı ürəkdən təbrik edirik. Və mənim sənət dostum Azərbaycanı görkəmli axtıyoruz. Sağ ol, İlham müəllimə təşəkkür edirəm ki, gözəl bir gündə elə bir yerdə gəldik. Və mənim üçün çox xoşdur ki, mənim öz tələbəm, yetirimim artıq bu günləri həm ifaçı kimi əlbəttə ki, həm də gözəl bir aparıcı kimi artıq özün efirdə sınayır. Əlbəttə ki, bu çox xoşdur. Bilirsiniz, mən həmişə o yetirimlərimə baxıb çox fəxr edirəm ki, onların təbii ki, uğurlarını görəndə, bizim mədəniyyətimizə xidmət elədiklərini görəndə əlbəttə mənim üçün çox xoşdur. Ona görə də mənim sənət dostlarım da, bilirsiniz, hər ikisi çox gözəl müəllimlərdir. Azərbaycan Konservatoriyasının, Milli Konservatoriyanın dotsentləridir, əməkdar artistlər. Və biz təbii ki, həmişə çalışırıq ki, özümüzdən sonra bax, bu gənclərə xüsusi diqqət yetirək, qayğı göstərək və təbii ki, nəticədə muğamımız inkişaf edir, sənətimiz inkişaf edir. Və çox gözəl də aparırsınız bu verilişi. Artıq neçənci dəfədir bu? Artıq dördüncü. Dördüncü dəfədir. Mən izləyirəm təbii ki, həm də birisi mən tələbələrimin hamısını izləyirəm. Və bu veriliş də çox maraqlı olduğuna görə xüsusi izləyirəm, həm də sizə görə izləyirəm ki, görüm necədir və çox xoşuma gəlir. Səbəb eləm ki, daha da gözəl olacaq. İnşallah. Uğurlu xeyir olsun. Çox təşəkkür edirəm. Bahar nəfəsli nəfəsin də var olsun, Məsum. Çox sağ ol. Çox təşəkkür edirəm. Gözəl Ağbazla məclisi, gözəl günümüzü başladıq. Və dostlarımızı da sağ olsun, tar, kaman ustaları, Elçin, Elnur qardaşlarımız. Sizə var olun deyirik. Həmişə gözəl günlərimiz. Bax, beləcə mahnılarla, nəğmələrlə açılsın. Sizə də sənətdə uğurlar arzu edirik. Təşəkkür edirəm. Biz İlham müəllimlə uzun illərdir ki, təbii ki, həm biz bir-birimizin sənətini izləyirik, həm də eyni zamanda çox tədbirlərdə olmuşuq. Və ən böyük o səfərimiz olub təbii ki, Kərbəlada, İraqda. Böyük Məhəmməd Füzulinin 500 illiyinə biz, Allah bizə qismət eləyib, biz hər ikimiz orada çox gənc yaşlarında iştirak eləmişik. Və orada İlham müəllim Füzuli rolunda çıxış eləyib, mən də orada məcunla oxumuşam. Əlbəttə, bu böyük bir qismətdir. Biz Füzulinin qəbrini ziyarət eləmişik. İmam Hüseynin, bilirsiniz, bizim imamımız, İmam Hüseynin o məscidinin girişində onun bir hücrəsi var. Çünki özü bilirsiniz, İmam Hüseyin aşıq olub və özünün vəsiyyətinə görə ki, yəni məni onun ayağının altında dəfn edin. Füzuli böyük bir duhamız bilirsiniz də. Və biz onun qismət olub həmi onu ziyarət eləmişik. Həm orada Leyli Məcunlu oxumuşuq. Bilirsiniz, bu çox və Leylin də orada bizim xalq artısı Qəndab xanım Quliyeva. Yəni, salamlayırıq Qəndab xanım. Efirdə mən Qəndab xanımın da bayramlarını təbrik edirəm, əlbəttə ki. Davam eləyəcək, çox üzr istəyirəm. Mən sizə kəsməyə məcburiyyətində qaldım. Davam eləyəcək söhbətimizə. Biz qonaqlarımızla həm öz dəyərli sponsorlarımıza da təşəkkürümüzü bildirməliyik. Mən sizə sağlam ömür arzulayıram. Bütün tamaşaçılarımıza sağlam ömür arzulayıram. Sağlam olmaqdan ötəri mütləq ömür klinikasına müraciət eləmək lazımdır. Tək xəstələnəndə yox. Biz müayinədən də keçməliyik, biz özüm sağlamlığımıza diqqət eləməliyik. Oradakı o gözəl həkimlər, peşəkar həkimlər sizlərin qulluğunuzdadır, güləriz həkimlər və çox müasir texniki tibbi avadanlıqlar var orada. Gedin, müraciət eləyin, öz sağlamlığınızın qayğısına qalın. İkinci təşəkkürüm isə Sanni mağazalarınadır. Məişət və texniki avadanlıqların çox sərfəli kredit şərtləri ilə Sanni sizə təqdim eləyir. Buyurub gedə bilərsiniz, tək şəxsiyyət vəsiqəsi ilə ilkin ödənişsiz. Siz orada məişət və texniki avadanlıqlar əldə eləyə bilərsiniz. Hər bir qulluqda olanlar, kursatlar, tələbələr də bu gözəl şərtlərdən yararlana bilərlər. Gəlili dərəsi sarı Gəlili dərəsi sarı Vüsaləyə səhər çağı Vüsaləyə səhər çağı Vüsaləyə səhər çağı Vüsaləyə səhər çağı Thank you.
aşiq oldur kim qılır canın fəda cananına. Meyli canan etməsin hər kim ki qıymaz canına. Canını canana verməkdir kamalı aşiqi. Verməyən can etiraf etmək gələk nöqsanına. Bəsləyyamı verib cananə can rahat bulan, yeydir ondan kim salır canın qəmi hicranına. Eşq rəsmin aşıq öyrənmək gərək pərvanədən, kim yanar gördükdə şəmin ateşi suzanına. Sızlayır əhvalıma sübhə qədər tanım məni. Sızlayır əhvalıma sübhə qədər tanım məni. Təkcə tanımda qara günlərdə dildarım məni. Çox vəfalı dostlarım vardır, yaman gün gələcək. Çox vəfalı dostlarım vardır, yaman gün gələcək. Tardan özgə qalmayın, yar vəfadarım mənim. Ah, fani yol eşq içrə kim bənzər fənası aşiqin. Feyzi Cavid ilə Xizrin çeşməyi heyvanına. Eşq dərdinin dəvası qabili dərman deyil. Tərki can verilər bu dərdin möhtəbər dərmanına. Heç kim canan üçün can verməyə laf etməsin. Çün gəlibdir bu sifət ancaq Füzuli şanına. Ey vəfalı könlümün tacdarı söyləmir. Oh,
Heydər baba yıldırımlar çatanda sənətkarın müşayiəti ilə inanın ki, əziz tamaşaçılarımız, studiyamızda elə bir ecazkar abuhava var ki, mən söz tapıb danışa bilmirəm. Çox gözəl bir abuhava hiss olunur. Dörd sənətkarın yanında necə olmaq olar? Çox gözəldir. Mən istəyirəm ki, bizim çox dəyərli sənətkarlarımız Elçin müəllim, Elnur müəllim, sizə salamlayıram, sizə öz təşəkkürümü bildirirəm. Sizin müşayiətinizdə bir ayrı füsunkarlıq verir və istəyirəm ki, sözü sizə verim. Çox sağ olun, təşəkkür edirik Sarı xanım. Əvvələ sizi təbrik edirik. Təşəkkür edirəm. Bizim sizə çox böyük hörmətimiz var. Bir gözəl musiqiçi kimi, eyni zamanda çox zəhmətkeş bir insan kimi. Və mənə başa düşürəm, bundan gözəl nə bir şey ola bilər ki, səhər-səhər insanların ovqatını, səhər-səhər insanların belə deyək, əhval ruhiyyəsini belə əla edirsiniz, xoş edirsiniz. Mən bu işdə sizə uğurlar arzu edirəm. Əlbəttə ki, bütün bu xalqımızı da bu mart ayında olan bütün bizim o gözəl bayramlarımızla münasibəti ilə həmçinin sizi və sizin bu gözəl kollektivinizin musiqiçiləri həmçinin təbrik edirəm və gözəl bir gündür bizim sənətkarlarımızla bir yerdə olmaq. Çox xoşdur bizim üçün. Çox təşəkkür edirəm Elnur müəllim. Sağ olun, Sara xanım. Mən də Elçin müəllimin dediyi sözlərə qoşuluram. Doğrudan da inanıram ki, tamaşaçılar da musiqidən, poeziyadan böyük zövq alırlar. Sizi də ürəkdən təbrik edirəm. Çox sağ olun, təşəkkür. Bir ifaçı olaraq, həm də bir gözəl aparıcı olaraq sizə böyük hörmətim var. Sizin verilişini də daimi izləyicisiyəm, onu da qeyd edeyim ki, xalqımızı da bayram münasibəti ilə ürəkdən təbrik edirəm. Qoy süfrələri ruzlu, bərəkətli olsun inşallah. Eyni zamanda burada yerləşən musiqiçilərə də öz dərin təşəkkürümü bildirirəm. Həqiqətən hamısı ayrı-ayrılıqda professional musiqiçilərdir. Sadiq Təkin, maşallah. Allah saxlasın. Doğrudan da belə dörd gözəl sənətkardan belə xoş söz eşitmək İlham müəllim. Həmi gözəldir, həmi də çox məsuliyyətlidir. Ümumiyyətlə, mən başqa bir verilişdə də olanda, yəni Mənsum müəllim qatıldı, ora telefon bağlantısı elədi. Yəni, gözəl sözlər söylədi təbii ki. Mən o qədər həyəcanlandım ki, o qədər mənim üçün həm gözəl idi Mənsum müəllimin dilindən, belə gözəl dəyərli sənətkarlarımızın dilindən belə gözəl sözlər işitmək özüm varmı, həm də çox məsuliyyətlidir. Ümumiyyətlə, mən hansısa bir işi görəndə, misal üçün bu işi görəndə də aparıcılıq və yaxud başqa bir iş, və yaxud hansısa bir mahnı üzərində işləyəndə mütləq Mənsum müəllimdən məsləhətləşirəm və hər zamanda
mən özümü Məsum müəllimin qarşısında harda olur, olursa olsun, məclisdəmi, efirdəmi, hətta Məsum müəllim televiziyada Məsum müəllimi izləyəndə belə bir tamaşaçı kimi mən həyəcan keçirdirəm. Yəni özümü hardasa birinci sinif, ikinci sinifdə oxuyan uşaq müəllimi görəndə necə həyəcan keçirdir. Bax o cür həyəcan keçirdirəm Məsum müəllimi görəndə. Yəni bir məsuliyyət hiss eləyirəm və mən özümü bir də ki bütün Məsum müəllimin tələbələrini çox xoşbəxt bir insan hesab edirəm ki, biz məhz Məsum müəllimin tələbələriyik. Məhz biz öylənə kimi bizim adımızın üzərində bəzi yəni efirlərdə mən yəni gənc müğənniyəm. Mən bir çox tanımırlar məsəl üçün aparıcılar məni. Təqdim eləyəndə məni deyirlər necə təqdim eləyim? Məsəl üçün bilirlər ki, mən Məsum müəllimdən muğam dərsləri almışam. Məsum İbrahimovun tələbəsi kimi təqdim eləyəndə bu mənim üçün həm çox böyük fəxrdir, həm də çox böyük bir məsuliyyətdir. Həm də tituldur bu sənə. Bəli. Çünki Məsum müəllim özü böyük müəllim. Məsum müəllimə mən özüm də hər zaman bildirirəm ki, Məsum müəllim siz mənim və çox gözəl tələbələrinizin artıq Məsum müəllim ustadların ustadıdır. Çünki artıq Məsum müəllimin tələbələri əməkdar artist bizim çox gözəl xanəndəmiz Təyyar Bayramov pedaqoji fəaliyyəti var artıq. Yəni belə bir gözəl Təyyar müəllimə əlavə digər gözəl tələbələr də var. Ustadların ustadı olan Məsum müəllim. Siz bizim biz tələbələrin başının tacısınız. Mən bunu həmişə demişəm və mən qeyd eləmək istəyirəm ki, mən bizim muğamımız çox gözəldir. Amma mən bir müğənni kimi fəaliyyət göstərdim. Mən muğamı Məsum müəllimin səsində o qədər sehrinə düşdüm ki, bəlkə də heç mən bir muğam ifaçısı kimi yəni fəaliyyət göstərməyəcəkdim. Bəlkə də belə bir şey olmayacaqdı. Yəni Məsum müəllimin səsinin sehrində mən gəldim və Məsum müəllim də məni baxmayaraq ki, mən estradamı sefa edirəm. Təşəkkür edirəm. Mən çox da təriflənmə təbii ki, bu əsas prinsipdir. Biz işimizi görürük. Bilirsiniz, məsuliyyətli insan hansı sahədə olursa olsun, o çalışıb öz işinə məhəbbətlə yanaşır. Təbii ki, öz işin keyfiyyətlə görür və təbii ki, onda nəticə çox gözəl olur. O, mənim də, mənim bax, sənət dostlarım, biz həm o yazdığımız lent yazıları, istər operada, istər məsəl üçün başqa ifaçılıqda ya, və yaxud istər müəllimlikdə, o sahə ki, biz başlayırıq ki, orada işləməyə, orada bir nəticə əldə olunmaqsa, mən heç vaxt məsəl o sahəyə əl qoymaram. Ona görə, yəni, məsələn, adam var, deyir ki, bunu da eləyim, bunu da eləyim. Məsələn, bizim bir çox şaxəlidir bizim yaradıcı. Məsələn, opera sahəsi, ifaçılıq, müəllimlik, ictimai xadimlik. Yəni, bunların hamısının vicdanla yerinə yetirməlisən. Məsələn, müəllimsənsə, bizim məhsulumuz ifaçıdır. Biz bugün əgər ifaçı yetişdirə biliriksə, biz onda dərsi çox adam deyir. Məsələn, bütün musiqi məktəblərində müəllimlər muğam dərsi deyirlər. Amma ifaçı yetişdirən müəllim başqa bir şeydir. Siz, məsələn, biz onu görmüşük ustadlarımızdan, ta Seyid Uçunskidən başlamış, bu günləri təbii ki, Əlbaba Məmmədov, Arif Babayev, Axan müəllim, Səkinə xanım, bugün onların daha cavanlara deyək ki, Ayu xanım, Nəzakət xanım və bir çoxları təbii ki, Alim Qasımov, yəni hamısının, bəlkə də bəzilərinin adı yadımdan çıxır, Canəl Əkbərov, çoxları təbii ki. Bilirsiniz, böyük ustad mərhum Hacı Baba Söyünov. Yəni bu ustadları biz görmüşük ki, yəni bu ənənə davam eləyir, bu şifahi professional sənətdir. Yəni ona görə də təbii ki, o pedaqoji fəaliyyətlə məşğul olmaq bir məhəbbət istəyir, istək istəyir. Yəni elə belə gedib dərs deyə bilmərsən. Hər adam səbir çatmaz gedir. Çünki çətindir uşaqların muğam sahəsində işləmək. İstər tarkamançı, istər xanəndəlik. Və onların zəhmətini çəkib təkcə biz dərs demirik. Sən özün bu işin içindəsən. Təkcə biz dərs deməli işimizi bitmiş hesab eləmirik. Biz o uşaqların həyatda yetişdiririk, şəxsiyyət kimi. Həm də dostsuz olanla. Təbii ki. Və onları səhniyə hazırlayırıq. Efirə, cəmiyyətə, onların danışıq tərzi. Mən həmişə bütün tələbələrimi bir siz izləyirəm də. Həm qızım, iradım olanda deyirəm. Efirə baxıram, tələbəm çıxış eləyir. Bugün çox sevindirəm ki, bugün bizim tələbələrimiz artıq fəxr adları var, prezident təqaüdçüləridir, operan solistləridir, Milli Konservatoriyanın müəllimidir və digər sahələrdir təbii ki. Və izləyirəm, görürəm ki, həm danışığında, həm davranışında, həm oturuşunda biz şəxsiyyət yetişdiririk, bilirsiniz? Biz bunu eləməliyik, bizim borcumuzdur bunu eləmək. Bax, biz buna çalışırıq. Məsum müəllimin fəaliyyətində böyük səmimiyyət var. O səmimiyyət o tələbələri müəllimə doğrudan da yaxın dost eləyir, sirdaş eləyir. Hər dərdini, sərini ona deməyə borc bilir. Biz o demək deyil ki, məsəl üçün mən Asəf Zeynalovun musiqi kollecini bitirmişəm və sağ ol diplomunu al gedə bilərsən. Bu o demək deyil ki, biz hələ də nə bir iş görürsə, nə bir addım. Çünki bizim üstümüzdə
yenə də mən deyirəm, qeyd eləmək istəyirəm ki, Məsum İbrahimovun adı var, bu ad var olsun, Məsum müəllimə var olsun, öz sənəti ilə yaşasın, yaratsın. Biz necə ki, Məsum müəllim bizə baxır, sevinir, biz də ona hər dəfə izləyəndə, hər dəfə onun uğurunu görəndə biz iki qat sevinirik. Çünki o bizim ustadımızdır, o bizim başımızın tacıdır. Mən bir daha dönə-dönə bu veriliş bitənə qədər təşəkkürümü bildirəcəm. Çünki Məsum müəllim mənə burada bir qonaq kimi yox, mənə bir dəstək kimi mən görürəm onu. Həm də çox təşəkkür edirəm. Elsinlə Elnurun, Tarzan və kaman ustalarının, ustadlarımızın. Məsum İbrahimovun adı çəkildikdə tamaşaçılar artıq bilirlər ki, burada yəni bir üçlük var. Bir Elçin, Elnur və Məsum müəllim. Onlar artıq mən bir yəni üçlük bir adam kimi hesab eləyirəm onları. Onların körək addımları da elə Məsum müəllimdən başlayıb. Elə onların o körək addımları ilə gözümün qabağındadır. Bugünə qədər o kövrəlik hələ də onlarda var. Çox səmimi insanlardır, gözəl mədəni olanlar. İlham müəllim, mən özümü şanslı hesab eləyirəm ki, bax mənim yanımda bu cür musiqiçilər var, bu cür qardaşlarım var. Mən çox şanslıyam burada. Allahıma çox şükür. Çox təşəkkür edirəm. Onlar da elə sizin tələbələrdir. Ayrı-ayrı müəllimlər, ustadlar olsa da, amma siz yenə də. Mən onların böyük qardaşıyam. Biz həyatda bizi birləşdirən dostluqdur, səmimi dostluq. Biz, siz yaxşı bu sənətin içində olan insansınız, böyük bir sənətkarsınız. Sağ ol. Səmimilik olmasa, insanlar çox bir-birinə, artıq 15 ildir biz bir yerdəyik. Biz sizdə bu sənət aləmində çox çətin bir şeydir. Artıq bizim demək olar ki, həm operada, həm konservatoriyada, həm ifaçılıqda, səfərlərdə, tədbirlərdə biz həmişə bir yerdəyik. Çünki bizim sənətimiz birlikdədir. Bizim və elə uğurlarımızın o nəticəsi o birliyimizin nəticəsindədir. Təkəldən səs çıxmaz. Mən sizə uğurlar diləyirəm və biz sponsorlarımıza öz təşəkkürümüzü bildirməliyik. Sizlərin hər birinizə sağlam ömür arzulayıram. Əziz tamaşaçılarımız, sağlam olmaqdan ötəri də isə siz mütləq ki öz səhhətinizə baxmalısınız, özünüzə baxmalısınız. Əsas can sağlığıdır, sağlamlıqdır. Sağlamlığımız olmasa biz heç bir yerdə, heç bir işlə məşğul ola bilmərik, sağlam fəaliyyət göstərə bilmərik. Ömür klinikasına müraciət edin. Ömür klinikasında Gülərüz, çox gözəl həkimlər, sizin sağlamlığınızın qeydinə qalacaqlar. Çox gözəl müasir tibbi avadanlıqlar var orada. 4D rejimli ultrasəs müayinəsi var ki, artıq uşaq ananın bətnindəykən onun hansı bir xəstəliyi varsa, nəsə bir sağlamlığında problem varsa, onu da həyata keçirdirlər və uşaq sağlamdırsa çox gözəl, onu gözəl bir diskə yazırlar, verirlər sizə. Siz də onu xatirə olaraq, yadigar olaraq saxlayırsınız. Ömür klinikasına müraciət edin, sağlamlığınızın qeydinə qalın. Sani mağazalarına öz təşəkkürümü bildirirəm. Şəhər və rayon qeydiyyatında olan hər kəs tək şəxsiyyət vəsiqəsi ilə ilkin ödənişsiz buyurub yaxınlaşa bilərsiniz. Sani mağazalarının məişət və texniki avadanlığın əldə eləyə bilərsiniz orada. Tələbələr, hərbi qulluqda olanlar, kursatlar da bu gözəl şərtlərdən yararlana bilərsiniz. Gəlili dərəsi sarıb başımda yandım ki
baxmaram inan. Mən sənsiz həyata baxmaram inan. Bağlanır qanadım, qolum sevgilim. Qara gözlərini görəndə bir an açılır qanadım, qolum sevgilim. Bir xoş çəmənzarda girim qoluna. Ürkək maral kimi bax sağ soluna. Gündüz şölə saçım sənin yoluna. Gecə şirin yuxum olum sevgilim. Ömrün yollarında verək əl-ələ. Günəşdən yoluna saçılsın şölə. Gənclik mənalıdır, mərhəmət eylə. Dolansın boynuna qolum sevgilim. Xoş o zaman ki yar mənə həmzəban idi. Xoş o zaman ki yar mənə həmzəban idi. Bəzmin camalı yar ilə rəşq cinan idi. Sultan idim ki sultan idim ki, hər yana hökmüm rəvan idi. Dövlət qulam idi, mənə bəxtim cavan idi. Cani həzinə, həm dəmi yaram cam idi. Dəmlər o dəmlər idi, zaman o zaman idi. Gəl gəl deyə hicrində kaman təkmələdim mən. Bir ömrü sənin eşqinə qurban elədim mən. Asudə tifildim, nə qəmim vardı, nə dərdim. Dərdimlə sənin gözlərini sürmələdim mən. Hissim sənə gəl gəl dedi, əqlim dedi get get. Bu qanlı döyüşdən mənə imdad dilədim mən. Eşqim də qaxınc oldu mənim başıma hər gün. Bir eşqin ucundan nə qədər tənə yedim mən. Öz hissini dustaq eləyən bəxtiyar olmaz. Öz könlümü, öz eşqimə zindan elədim mən. Hicrimdə gerçi görmüşüydüm mühtələləri. Dildə dildən dilə yeşitmişiydim maceraları. Bunca səbr eyləməzdim bəlaları. Can çəkmiş idi möhnət hicran cəfaları. Xəlbət saray xəlbət saray vəsli dədir kamran idi. Dəmlər o dəmlər idi, zaman o zaman idi. Ol gül mənimlə, həm dəm idi hər bahar dəm. Ol gül mənimlə, həm dəm idi hər bahar dəm. Gəl dəmlər çəmən.
meskan etmişti köyü yarda. Ezaz ile bir Adem cennet mekanıydı. Demler o demler idi, zaman o zaman idi. Benim ipek yaylığıma görmeye gelin, gözüm görmeye gelin. Benim ipek yaylığıma görmeye gelin, gözüm görmeye gelin. Güzellere ben satana varmaya gelin, güzellere ben satana varmaya gelin. Güzel almaya gelin, güzellere ben satana. Əziz həkimlərimiz, dinlədiyiniz kimi Ömür Klinikasının həkimləri ilə bahəm bütün bizim sağlamlığımıza etibar etdiyimiz bütün həkimlərimiz üçün bu gözəl nəğməni səsləndirdi Məsum müəllimə. Mən daha... yeri gəlmişkən deyim ki, mənim qızım da tibb universitetində oxuyur. Çox gözəl. Yəni həkimlikdə oxuyur. Təbii ki, onunla tüm sağlamda, təbii ki, indi hələ gələcək həkim olacaq. İnşallah. Bütün həkimlərin hamısını ürəkdən salamlayıram. Bütün həkim xanımlarım, həm bayramlarını təbrik edirəm. Təbii ki, bu birbaşa onlara aiddir, əlbəttə ki, bu mahnı. Və həm də çox sevdiyim bir, gözəl bir mahnıdır. Bəli, bu mahnı mən həkim xanımlara aid edirəm. Çox təşəkkürümüzü bildiririk. Məsum müəllim, bugünə qədər bizim, bizə qədər gəlib çıxıb, gözəl xalq mahnılarımız gəlib, təsniflərimiz var. Bir ustad kimi sizcə, Bugün səslənən hansı bir mahnı gələcəyin xalq mahnısına çevrilib yaşayacaq? Bilirsiniz, yəni mən belə deyim də, təbii ki, o indi oxuduğumuz xalq mahnılar ki var. Məsələn, o yüz illərin sınağından çıxmış, süzülüb gələn bugünlərə çatmış, yəni zamanın sınağından çıxmış mahnılarımız ki var. Bugün təbii ki, sevə-sevə oxuyuruq hamısı ki onu. Onu da hansı təbii ki, bir insan... Əlbəba müəllim təbii ki, sözdür. Mən efirdən böyük ustadımızı salamlayıram, Əlbəba müəllim. Allah ömür versin. Həmişə qeyd edir ki, yəni hər mahnını kimsə yazıb. Yəni xalq ümumilikdə bir mahnı bəstələmir ki, təbii ki. Sonradan təbii ki, onun müəllifi unudulub, olub dildən dilə düşüb, cilalanıb, təkmilləşib və olub bir xalq mahnısı. Təbii ki, bugün də Əlbaba müəllimin nə qədər mahnı, yüzdən çox mahnısı var ki, çox adam belə bilir ki, bu xalq mahnılardır. Və eyni zamanda bugün Arif Babayevin bir gözəl mahnıları var. Onu da məsələn çox adam belə bilir ki, xalq mahnılardır. Bəhram Nəsibovun... Bizim gözəl mərhum bəstəkar Bəhram Nəsibovun nə qədər mahnıları var? Mən sizə deyim ki, son vaxtlar məlum oldu ki, bu hamısı Bəhram Nəsibov mahnılarıdır. O qədər xalqın ruhunda yazılmış mahnılardır. O mahnı ki, xalqın ruhuna yaxındır, milliliyə yaxındır, o mahnı yaşayacaq. Təbii ki, bugün də yaranır. O zaman lazımdır. O zamanın sınağından keçəcək təbii ki, vəsiqə alacaq, gələcək nəsillərə təbii ki, o çatacaq. Mütləq olacaq əlbəttə ki. Amma deməzdim o kütləvi, təbii ki, amma tək-tək olur.
Təbii ki, bizim sənətkarlarımız, istər olsun bəstəkarlarımız, istər olsun bizim böyük, bilirsiniz ki, həm də xanəndələrimizin bir çoxu həm də bəstələyirlər, bəstəkar kimi. Həm də məsələn, hər yeni ifadə o mahnılar təzələnir, son vaxtlar, təravətlənir. Qəzənfər Abbasov, mənim sənət dostum, bizim gözəl xanəndə, həm də milli kontributorumuzun baş müəllimi, Qəzənfər Abbasovun gözəl təsnifləri, bir neçə təsnif var, mənim də çox humayın təsnif, başqa təsniflər çox da xoşuma gəlir, yəni belə sevə-sövədələ oxuyurlar, gənclər də oxuyurlar. Yəni. İnşallah. Gözəl nəğmələr yazılır, təbii ki, bunun üçün zaman lazımdır ki, zamanın süzgəcindən keçsin. Gözəl xanımlar, sizi ekran başına dəvət edirəm. Çox gözəl bir tostovran var. Deməli, işi çox olan xanımlar üçündür, mənə də aiddir. Bilmirsən, uşaqla məşğul olasan, bilmirsən, iş dalıca gedəsən və məsəl üçün də bir qonaq gələcək evə. Hə, İlham müəllim? Neynəmək lazımdır, evi kim yığışdıracaq? Ona görə Rumba iRobot belə bir gözəl avadanlıqda onu icad eləyiblər və o elə yerə ki, əl girmirsə, orada o çox asanlıqla keçir və təmizləyir. Əgər evdə allergiyası olan uşaq varsa, böyük varsa toz havaya qalxmır və çox gözəldir, çox məsləhətlidir. Buyurub müraciət eləyib, əldə eləyə bilərsiniz. Rumba evinizi hər gün süpürür, hətta siz evdə olmasaz belə. Rumba həftəlik proqramlanma funksiyasına malikdir. Rumba xalçaların üzərinə çıxır. Onun dərinliklərinə nüfuz edərək, adi toz soranın toplaya bilmədiyi toz və tükləri toplayır. Rumba evinizdə hər gün işlədiyi üçün gözlə görünməyən tozlar ciyərinizə hopmur və sağlamlığınızı qarantiya altına alır. Bronxit və asmadan əziyyət çəkənlər üçün əvəzsizdir. Rumbanın elektrik məsrəfi adi toz soranla müqayisə edilməz qədər azdır. Rumba hündürlükdən düşmür. Divar boyu hərəkət edərək yan fırçalar vasitəsilə küncləri təmizləyir. Rumba avtomatik işə düşür və enerji dolumu üçün bazaya dönür. Tək şəxsiyyət vəsiqəsi ilə, eləcə də World Card-la toz soran robotu evinizdə və ya iş yerinizdə əldə edin. Telefon 012 595 05 25 055 610 0002. Bəli, mən öz təşəkkürümü bildirmək istəyirəm bizim dəyərli sponsorlarımıza, Ömür Klinikasına, Ömür Klinikasının rəhbərliyinə, orada çalışan bütün gözəl həkim heyətinə öz təşəkkürümü bildirirəm. Sizlər də bu gözəl bayram münasibətlə səmimi qəlbdən təbrik edirəm. Sizin özünüzə də uzun ömür, can sağlığı arzulayıram. Sağlam olun, əziz tamaşaçılarımız, sağlam olmaqdan ötəri gözləməyin ki, nə vaxtsa xəstələnəsiniz, həkimə müraciət edəsiniz. Mütləq ildə ən azı 2 dəfə, 3 dəfə tibbi müayinədən keçin, Ömür Klinikasına müraciət edin. Orada olan gözəl müasir texniki tibbi avadanlıqlar var. Gedin müraciət edin və bizim orada gözəl həkimlərimiz sizi qarşılayacaqlar və sizin sağlamlığınızın qeydinə qalacaqlar. Sani mağazaları. Sani mağazalarına öz təşkil edirəm. Məişət və texniki avadanlıqların çox sərfəli kredit çəkləri ilə məşğuldur Sani mağazaları. Tək şəxsiyyət vəsiqəsi ilə rayon və şəhər qeydiyyatında olan hər kəs buyurub yaxınlaşa bilər. İlkin ödənişsiz çox gözəl məişət və texniki avadanlıqları oradan əldə eləyə bilərsiniz. Hər bir qulluqda olanlar, tələbələr, kursatlar da bu gözəl şərtlərdən buyurub yararlana bilərsiniz. Gəlili dərəsi sarı Biz səhər çağını davam elətdiririk. Çox gözəl bir abu havada, bayram əhvalı ruhiyyəsində. Novruz bayramı bizim çox gözəl bayramlarımızdan biridir. Məsum müəllim, siz bizim cənnətimiz olan Qarabağda doğulmuşsunuz, böyümüşsünüz, dünyaya gəlmişsiniz. Mən bilmək istərdim ki, bizim o cənnətimiz Qarabağda necə keçirdi Novruz bayramı? Uşaqlığınızda necə yadınızda qalıb? Mənim əlbəttə uşaqlığım da orada keçib, gəncliyim də. Həqiqətən Qarabağda xüsusi bir qeyd olunurdu bu bayram. İnsanlar, demək olun, kütləvi şəkildə bu bayramı gözləyirdilər. Məsələn, baxmayaraq o Sovet qadağasına, rejiminin qadağasına falan, insanlar bunu çox belə möhtəşəm, özləri təşkil. Biz o vaxtda, indiki kimi deyil də, müxtəlif, məsələn, texniki avadanlıq var, müxtəlif, daha biraz təbii ki, dövlət bunu təntənəli özü keçirdir əlbəttə ki, bu çox gözəldir. Amma kətdə insanlar özü bunu təşkil edirdi. Məsələn, müxtəlif oyunlar vardı. Təbii, futbol oynayırdıq oğlanlar, sonra dirə döymə oyunu vardı, bilməm, başqa bölgələrdə var, yoxsa yox. Hə, var, var. Sonra bayramdan bir ay qabaq, Yusuf Ali xanım,
yumurta yığırdıq uşaqlar. Qətərə qoymaq. Qətərə qoyurduq. Yumurta döyüşürdü. Yumurta boyatdırırlar. Bəzən o görsən çox bilmiş uşağa gedirdi bir taxtadan yondurub düzəldirdilər. Bəzən görsən oğuldu da biz kənd yeri. Sonra kosa keçəli özləri o bilirsiniz o şeytan deyirlər. O onları yığırdılar belə qat başlarına papaq düzəldirdilər. Kosa keçəl oynayırdılar. O kənddə məsələn aktyorluq qabiliyyəti olan uşaqlar. Ondan sonra yəni müxtəlif belə oyunlar vardı ki, insanların əhval-ruhiyyəsi evlər təmizlənirdi, səliqə sahmana salınırdı. Bir-birin ən böyük keyfiyyət doğurdu. Ziyarət edirdilər. Sonra doğmalarının qəbirlərini təbii ki, valideynlərin qəbrini ziyarət edirlər. Mən sizə deyim ki, bayramda belə insanların əhvalı dəyişirdi. Mənim hələ də o uşaqlıqda o anlar heç vaxt yadımdan çıxmır, həqiqətən. O bayram əhvalı ruhiyyəsi öz-özünə yaranırdı. Oradan da yumurta döyüşməyimiz, sonra papaq atlaya getməyimiz. Gecəli gündüzlü bayram əhvalı. Biz papaq atmırdıq İlham əli. Bizdə heç vaxt papaq atılmayıb. Məsələn, papaq atı deyirlər. Bizdə torba, torba tikirdilər belə. Kimin torbası yox idi? Məsələn, mən Qarabağda görməmişəm ki, papaq atsınlar. Məsələn, kimisə qapısına. Bəlkə də belə bilmirəm. İndi o vaxt qəbul olunmurdu. İndi deyirlər papaq atıdır. Torba atırlar, torbada eləyirlər. Hə, kimin deyirəm torba olmasaydı, başından papağa çıxarıb atırırlar. Ümumiyyətlə, mən özüm də Novruz bayramı gələndə nəsə uşaqlığım yadıma düşür, bilmirəm nəyə görədir. Yəni, bugün də nəyəsə hazırlayırıq, düzüb qoşuruq. Məsəl üçün ki, evladlarımız sevinir. Məsəl üçün, mən hər kəs öz evladına deyir, başa salır ki, belə olmalıdır. Qayğısız günlərimiz idi, uşaqlıq illəri. Siz Novruz bayramı bizim milli bayramımızdır. Məli, bax, bu münasibətlə fürsətdən istifadə edib bütün xalqımızı bu Novruz bayramı münasibətilə ürəkdən təbrik edirəm. Hər bir ailəyə, süfrəyə ruzi bərəkət arzu edirəm. Amin. Can sağlığı, əmin-amanlıq arzu edirəm. Və tezliklə bax mənim o səsi qazandığım o torpağı, o Qarabağ torpağını biz geri qaytaraq və bu bayramlarımızı bax orada İnşallah. Ağdamda, Şuşada və başqa bölgələrdə. Heydər baba şeirini bayaq yada saldı. Şəhriyarın sözlərinə yazılmış mahnıda deyildiyi kimi deyir. Heydər baba, kəkliklərin uçanda, çöl dibindən dovşan qalxıb qaçanda, bağçaların çiçəklənib açanda, bizdən də bir mümkün olsa yad elə, açılmayan ürəkləri şad elə. Şad elə, bəli, şad eləyəcəyik sizin ürəyinizi. Çox gözəl sənətkarımız, çox dəyərli sənətkarımız Məsum İbrahimovun gözəl ifası ilə davam eləyəcəyi Məsum müəllim zəhmət olmasa buyursun. Mən də sizlərlə sağollaşıram. Gələn həftənin bazar günü, istirahət günü, səhər çağında inşallah görüşərik. Mən sizlərə öz təşəkkürümü bildirirəm. Bütün sənətkarlara öz təşəkkürümü bildirirəm. Var olasınız ki, gəldiniz. Çox sağ olun, çox təşəkkürümü bildirirəm. Sağ olun, sizə bahar ətirli ömür arzulayıram. Muğam ömrü qədər uzun ömür arzulayıram. Çox təşəkkür edirəm. Buyursun Məsum İbrahimovun ifası ilə verilişimizi bitirir əziz tamaşaçılarımız. Bahar gəldi göyçələ, istəyirəm görəm səni. Ətir saçır yasəmələ, istəyirəm görəm səni. Ətir saçır yasəmələ, istəyirəm görəm səni. İnan uymaz kəlləm ya, eşkin məli salıma da, gecə yatıb yuxunda da. Thank you.
istəyirəm görəm səni, görəm səni. İstəyirəm görəm səni, istəyirəm görəm səni.